Ukraynanın baş naziri NATO'nun Rusiya təhlükəsinə qarşı kömək etməyə və təşkilatın bölgədəki mövcudluğunu gücləndirməyə çağırıb. Rusiya prezidenti Vladimir Putin isə NATO'nun sərhəddəki hərbi mövcudluğunu artırmasını qırmızı xətt hesab etdiyini, bu halda hərəkətə keçmək məcburiyyətində qalacağını. Ukraynanın baş naziri Denis Şmıqal ölkə sərhədi yaxınlığında və Kırımda Rusiyanın hərbi gücünü artırması ilə bağlı Avropa İttifaqına xəbərdarlıq edib. Sərhəddə ən azı 100 min rus əsgərinin yerləşdiyini deyən Ukraynalı nazir bunu sabitliyi pozan ciddi akt adlandırıb. Fikrimizcə bu Ukraynanın Avropaya inteqrasiyasını dayandırmağa yönəlib və ölkəmiz daxilində sabitliyin pozulması üçündür. Mövcud vəziyyət həm də miqrasiya, enerji böhranı, kiber hücumlar səbəbindən Avropa daxilində sabitliyin pozulmasına gətirib çıxarır. Yəni, mövcud vəziyyət həm Ukraynada, həm də Avropa İttifaqında sabitliyi pozur. Bunlar bir-biri ilə bağlıdır. Ukraynalı nazir Belarusun Rusiya ilə birgə hərbi təlim keçirməsinə də münasibət bildirib. Mövcud vəziyyətlə bağlı NATO-dan texnologiya, silah təminatı, hərbçilərin təlimə cəlb edilməsi istiqamətində dəstək gözlədiklərini deyən Denis Şmıqal təşkilata üzv olmayan ölkələrə də çağırış edib. Bu təlimlər Polşa və Baltikyanı ölkələrdə daxil olmaqla həm Ukrayna, həm də bütün region üçün təhlükəlidir. Buna görə narahatlıq regionda və Ukrayna ətrafında bu cür təşəbbüslərin dayandırılması üçün tərəfdaşlarımızdan kömək istəyirik. NATO-dan texnologiya, silah təminatı, hərbçilərin təlimləndirilməsi kimi əməkdaşlıq edilməsini istəyirik. Təkcə NATO deyil, həm də təşkilata üzv olmayan digər xarici tərəfdaşlarımızdan da dəstək gözləyirik. NATO qüvvələrinin Qara Dənizdə bizim və Rusiyanın sərhəddə istənilən hərbi mövcudluğu bizim üçün vacibdir. Qeyd edək ki, Ukrayna NATO gəmlərinin Qara Dənizdə olmasını öz təhlükəsizliyini təmin edən amil hesab edir. Rusiya isə bunu təhlükəsizliyinə təhdid kimi qiymətləndirir. Rusiya prezidenti Vladimir Putin NATO-nun Ukraynada hərbi infrastrukturunu genişləndirməsinin Rusiya üçün qəbul edilməz fakt olduğunu vurğulayıb. Bildirib ki, NATO qırmızı xətti keçəcəyi təqdirdə rəsmi Moskva hərəkətə keçmək məcburiyyətində qalacaq. Bu arada NATO-nun baş katibi Jens Stoltenberg təşkilatı üzv ölkələrin xarici işlər nazirləri ilə görüşüb. İclas iştirak Ukrayna məsələsi ilə bağlı Rusiyaya qarşı iqtisadi sanksiyalar və siyasi tədbirlərin tətbiqini müzakirə ediblər.